Son günlərdə Qarabağda separatçıların təxribatları çoxalıb. Gah mövcud olmayan parlamentdə uydurma işğal haqqında qanun müzakirəyə çıxarılır, gah təlimlər keçirilir, gah separatçılar güya əhalinin mümkün təxribatlardan mühafizəsi üçün çalışdıqları görüntüsü yaradırlar. Bütün bu təhdidlərin mövcud olması barədə və əhalinin hazırlanması ilə bağlı avantyuralar erməni təbliğatına xidmət edir. Axaras xəbər verir ki, ATT Minsk qrupunun Amerikalı sabiq həmsədri Richard Hoogland trendə açıqlamasında digər suveren dövlət ərazisində təlimlərin planlaşdırılmasının nəinki təxribat, həm də qanunsuz fəaliyyət olduğunu bildirib. Amma Bakı ilə İrəvan arasında danışıqlar üçün hələ kifayət qədər vaxt var. Rusiya və ATT Minsk qrupu da öz rolunu oynaya bilər deyə o qeyd edib. Amerikalı ekspert Peter Tays'in sözlərinə görə isə erməni separatçıların Qarabağda, Azərbaycanın suveren ərazisində planlaşdırdığı hərbi təlimlər Avropa təhlükəsizliyinə ciddi təhdiddir və Cənubi Qafqaz regionunun iqtisadi inkişafına birbaşa təsir göstərir. Rusiya artıq konkret tədbirlər görməli və Qarabağda hərbi manevrlərin keçirilməsinə yol verməməlidir. Rusiya Qarabağa silah tədarükünün azaldılması ilə bağlı qəti tədbirlər görməlidir. Hərbi təlimlərə diqqətin yönəldilməsi bir daha onu göstərir ki, Ermənistan müharibəni qızışdıran dövlətdir və o faktı da üzə çıxarır ki, İrəvan qonşu ölkələrlə münasibətdə şovinist siyasət yürüdür. Avropa İttifaqı və beynəlxalq təşkilatlar fəaliyyətə keçməli və Azərbaycan mədəniyyətinin tarixi mərkəzi olan Qarabağ regionundakı erməni faşistlərinə qarşı sanksiyalar tətbiq etməlidir deyə tez bildirib. Hadisələrin bu gedişatı yalnız iki tərəfə zərər vura bilər. Ermənistana və Rusiyanın sülhməramlı missiyasına. Xaosda batıb qalmış Ermənistan bu cür avanturalarla özünü daha da çıxılmaz vəziyyətə salır. Ermənistan üçün yeganə çıxış yolu 10 noyabr üç tərəfli bəyanatının müddəalarını icra etməkdir.